Təsəvvür eləməzsən. Təsəvvür eləməzsən, şok oldum, bilmədim. Qız zəng elədi, ağlaya-ağlaya ki, atamın adı siyahıda var. İnanmadım, inanmadım ki, doğrudan yəni belədir. İnanmadım deyəndə gözləyirəm, hər gün gözləyirəm. Amma yenə də şok oldum, bilmədim neyim, ağlayayım, güleyim, sevinim, bilmədim neyim. Evdə qonaqlar da vardı, özümü itirdim, çox itirdim, şok oldum elə bil ki, doğrudan çıxır. Allah qismət eləsin, gəlsin o qapıdan girsin içəri, o gün görək. Hər gün gözləyirdim, hər gün ümidlə gecəni, ümidlə yatırdım, deyirdim sabah bir möcüzə olacaq, buraxılacaq. Gözləyirdim ki, gec tez haqq yerini tapacaq. Bilirsiniz, şərrənib tutulmuşdu. O şərriyənlər də öz cəzalarını çəkdilər. Mən heç kimə pislik arzulamıram, amma çəkdilər, onlar da şərriyən adamlar da cəzalarını çəkdilər. Hər gün gözləyirdim ki, bir möcüzə olacaq. Hətta elə bilirdim ki, birdən qapı döyüləcək, bəzən diksinirdim. Qapı döyüləcək, girəcək içəri. Sabaha qalsa qurban sənə, qoy paltar gətirim deyə Eldəniz xahiş elədi. Elə şey olmaz, hamı mənim deməyim, sənin deməyinə deyirəm, mən heç kimin qabağına dura bilmərəm. Heç kimin qabağına sərhət çəkə bilmərəm. İndi bilmirəm kim gələcəksə gələcək. Ulduz. Yaxşı. Nə dedi? Gəlməyin də, rahat olmayın deyir. Çıxacam, özüm gələcəm, taksiyə oturub gələcəm, heç bir şey lazım deyir. Deyirəm, mən heç kimin qabağına dura bilmərəm, uşaqlar da hamı istəyir gəlsin də, uşaqlar istəyir, hamı gözləyir ki, nə vaxt çıxacaq, biz gedib qarşılayacaq.